Salam, hər vaxtınız xeyir olsun. Bu video dərsdə sizlərə 9-cu sinif güvən riyaziyyat buraxış imtahanı hazırlıq test kitabından adi və onu kəsirlər mövzusuna aid test suallarının izahını təqdim edəcəyim. İzahı keçməzdən öncə kisə bir reklam. Onlayn və əyani riyaziyyat abituriyent hazırlığı həmçinin müəllimlərin sertifikasiya riyaziyyat hazırlığı üçün 051-982-2563 WhatsApp nömrəm ilə əlaqə saxlaya bilərsiniz. Keçək indi izahı. Birinci sual baxırıq. Deyir, adi kəsilən sayını tapın. Uşaqlar, adi kəsir yenə nə baş düşürük? Adi kəsir ümumi şəkli, A bölək B şəklindədir. Burada sürət deyən A, A-da naturalədir olmalıdır, A daxil N. Məxriz naturalədir olmalıdır. Bir adi kəsirlər var, bir də rəsiyana kəsirlər var. Adi kəsir deyəndə, adi sözün gördünüzsə kəsirin qabanı. Bilin ki, söz məxriz naturalədir. Yəni, burada mənfi ola bilməz. Bax, mənfi 2 təbir ola bilməz. 4-də 3 ola bilər. Sürət mənfiləsi naturalətdir. Niyə mənfi 2 təbir ola bilməz? Çünki mənfi var. Yəni, adi kəsir müsbət qiymət alır. 5-də 5 ola bilər. Müsbətdir. Mənfi 6-7 ola bilməz. 8-də 9 ola bilər. Düzgün olma kəsirdir. Yəni, adi kəsir növüdür. 3-də 5 ola bilər. Mənfi 7-2 ola bilməz. Çünki qalaq mənfi var. Demək, 1-2-3-4 dənəsi. Cavab alacaq. C variantı. Və salam. Keçdi ikinci suala, bu da şahat sualı. Deyir, kəsirlərin nisəsi düzgün olma kəsirdir. Düzgün olma kəsir nəyə deyilir? Sürətin məxrəcindən böyük və ya bərabər olan kəsirlər düzgün olma kəsirlər deyilir. Məsələn, 3-də 3, düzgün olma kəsir. Çünki sürət məxrəci bərabərdir. 5-də 8, sürət məxrəcindən böyük, düzgün olma kəsirdir. 8-də 7 yox, 9-da 4 yox. Demək, 2 dənəsi. 3-də 3 ilə, 5-də 8. Cavab 2-si, D variantı. Keçdi üçüncü suala. Məxrəci 12 olan nisə düzgün kəsir var. Deməli, düzgün kəsirlər İlk düzgün kəsir 12-də 1-dən başlayacaq, sonra 1-də davam edir 12-də 2 nöqtələr, ən axırıncı olacaq 12-də 11. Yəni, neçə düzgün kəsir var? 1-dən başlayacaq, 11-də bitirdik. Demək, 11-dən düzgün kəsir var. Sonra növbəti sual. 4. Sürət 6 olan neçə düzgün olmayan adlı kəsir var? Düzgün olma kəsir nəyə deyilirdi? Sürət məxrəcindən böyük olsun və bərabər olsun. Belə kəsirlər deyilir, düzgün olma kəsirlər. Sürəti 6 olan düzgün olma kəsir 1-də 6, 2-də 6, 3-də 6, 4-də 6, 5-də 6, 1-də 6-də 6. Sürət məxrəcə bərabər ola bilər. 1, 2, 3, 4, 5, 6 dənə. Cavab C bəndi 6. Və salam. Keçə 5-ci suala. A-nın neçə natural qiymətində 7 bölünsün A plus 2. Kəsir düzgün olma kəsirdir. Bu kəsir düzgün olma kəsirdir. Düzgün olma kəsir nəyə deyilir? Sürəti, yəni 7, məxrəcindən böyük və ya bərabər olan kəsirlərə düzgün olma kəsirlər deyilir. Burada sağı solda, solu sağda yazsam, onda bu bərabərsinin işarəsində əksində işəcək. A plus 2, böyük bərabərin yerinə yazırıq, kiçik bərabər 7-dir. Sonra, A da kiçik bərabərdir. 7-dən kiçiksəm qalacaq 5. Demək, burada A hansı qiymətləri ala bilər? A-nın neçə natural qiymətində? Natural qiymət olaraq A 1 ola bilər. 2 ola bilər, 3 ola bilər, 4 ola bilər, bir də 5-in özü ola bilər. Çünki A 5-də 2-si bərabərdir. 5-də götürə bilərik. 5-dən 2-si və ya bərabər. A-nın neçə natural qiymətindədir? 5-dən. Cavab olacaq C bəndi. Keçək 6-cı suala. Bir dəqiqə, bunu belə sürüşdürək, rahat birdən yazaq. Sual 6. K-nın neçə natural qiymətindədir? 9 bölünsün K. Kəsir düzgün, bu düzgündür. 15 bölünsün K kəsiri düzgün olmayan kəsir olar deyir. D olmayan yazıram, qısa olaraq. Olmayan. Düzgün kəsir nəyə deyilir? Sürətin məxrəcindən kiçik olmalıdır. Yəni, 9 kiçik olmalıdır K-da. Düzgün olmayan kəsir nəyə deyilir? Sürət məxrəcindən böyük bərabər olmalıdır. K. Burada sağa solda yazsam, sol sağda yazsam, yəni yer dəyişməsəm, 9 K-dan kiçiksə, demək K-da 9-dan böyükdür. Burada yer dəyişmələsəm, 15 K-nın böyük bərabərsə, demək K 15-dən kiçik bərabərdir. Demək K 9-dan böyükdür, 15-dən kiçik bərabərdir. Bunun 2 qat bərabərsə şəklini yazsaq, ədəd oxuna ehtiyac yoxdur əslində. Belə göstərə bilək, 9 daxil deyil, ədəd oxuna göstərə bilək. K 9-dan böyük, 9 daxil deyil, 9-dan böyüklər, belə sonsuza doğru, 15-dən kiçik bərabər. 15, burada bərabərlik var da 15 olan yeri qaralayıram. 15-dən kiçiklər. Bax, burada görürsünüz ki, 2 qat yedən yer 9-15 arasıdır.
Yəni, bizə K-nın elə bir qiyməti lazımdır ki, həm bunu ödəsin, həm bunu. Eyni anda hər ikisini ödəsin. Demək, K 15-dən kiçik bərabərdir. 15-i daxil edirik. Yəni, 9-15 arasında yerləşir. Böyükdür 9-dan. K-nın natural qiymətləri sayısıdır. Demək, K burada 9-15 arasında 10 ola bilər, 11 ola bilər, 12 ola bilər, 13, 14, bir də 15-in özü ola bilər. Niyə 15 götürürük? Çünki bərabərlik var. Niyə 9 götürmədik? Çünki bərabərlik yoxdur. 1, 2, 3, 4, 5, 6. 6, yəni cavab olacaq Y variantı 6. Belə şovlar, belə çətin sual deyil yəni. 7-ci sualda elə bunun kimidir, özünüz sərbəst yazarsınız. 8 də belədir. Yenə özünüz yazarsınız. Yəni, eyni bu tipi suallardır. Burada eyni mümkün qiymətlərin cəmisidir. Tapıb sonra toplayıb tapacaqsınız. Keçək 9-a. Sürəti 10 olan düzgün olma kəsirlərdən ən böyüklü ən kiçiyini cəmi tapın. Şuna sürəti 10 olan düzgün olma kəsirlərin ən kiçiyi 1-də 10-dur. Bu ən kiçiyidir. Nöqtə nöqtə ən böyük olacaq 10-da 10. Bunların cəmisidir. 1-də 10, üstə gələk 10-da 10. 10-a 1-ə bölən 10 düşür. 10-a bölən 1 düşür. Deyir 11. D variantı. Və sıvır. Sual 10. A bərabərdir 3-də 2. B bərabərdir 4-də 3. C bərabərdir 5-də 4. Bunlar ədədlərdir, müqayisə edin. 3 dənə burada kəsir var, bunlar müqayisə eləməliyik. 3-ü də düzgün kəsirlərdir, çünki sürət məxrəzdən kiçikdir. Və bura diqqət edəsək, burada məxrəz ilə sürət arasında fərq hamısı nəyindir? 1-ə bərabər. Bax, 3-dən 2 çıxanda 1 alırıq, 4-dən 3 çıxanda 1 alırıq, 5-dən 4 çıxanda 1 alırıq. Əgər düzgün kəsirlərdə belə bir şərt ödənirsə, yəni sürət və məxrəzlər arasındakı fərq eyni olursa, onda sürəti və ya məxrəzi böyük olan kəsir böyükdür, kiçik olan kəsir kiçikdir. Biz burada sürətlər görə təyin edəcək. Burada sürəti kiçik olan ən kiçik 2-dir. Demək, ya 2 3-dən kiçikdir, 3 də 4-dən kiçikdir. Onda 2-yə aid olan A-dır, 3-ə aid olan B-dir, 4-ə aid olan C-dir. Yəni A B-dən kiçikdir, o da kiçik C-dən. Cavab olacaq B variantı. Vəssalam. Keçdim 11-ə. 11-də də düzgün 10 kəsirlərdir, baxaq. A bərabərdir 9-da 35, B bərabərdir 10-da 39, C bərabərdir 11-də 43. Kəsirlər müqayisə edin, deyir. Bunlar düzgün olma kəsirlər, çünki sürət məxrəzdən böyükdür. Bunların fərqinə baxsaq, 35-dən 9 çıxanda neçə qalacaq? 26. Sonra, 39-dan 10 çıxanda neçə qalacaq? 10, 29. Bu da 43-dən 11 çıxsanın neçə alınacaq? 32. Burada görürük ki, sürət və məxrəz arasındakı fərq eyni deyil. Eyni deyilsə, demək, bayaqki qaydanı tətbiq edə bilməyəcək. Canımız sağ olsun, ona başlayacaq müqayisə aparmağa. Demək, necə müqayisə aparacaq? Gəlin, bunları çevirək qarışqədədə. Düzgün olma kəsirək qarışqədə çevirək. Bu da 35-i 9-u bölənində 3 dəfə yerləşir. 3 tam. 3-dən 9-dən 27 edilir. 35-dən 27 çıxana qalacaq 8. 9-da 8 oldu. B bərabərdir. Bunu da düzgün olma kəsirəsində çevirsək, o da olacaq, qarşıda çevirsək, 3 tam olacaq, 10-da 9. C də bərabərdir. Bu da olacaq, 3 tam, 11-də 33, olacaq 10. Hamısı tam misalar eynidir. Tam misalar atın geçsin. Qaldı A bərabər 9-da 8. Müqayisə edəmək üçün belə yaza bilərsin. Bu oldu 10-da 9. Bu da oldu 11-də 10. İndi aldığımız kəsirlər oldu düzgün kəsirlər. Və sürət və məxrəz arasında fərqə baxın. 9-dan 8 çıxanda alınır? 1. 10-dan 9 çıxanda 1. 11-dən 10 çıxanda 1. Və bayaq da dedi ki, əgər düzgün kəsirlərdə məxrəz və sürət arasındakı fərq eyni olarsa, sürəti kiçik olan kəsir kiçikdir, böyük olan kəsir böyükdür. Bu da sürəti kiçik olan 8-dir, sonra 9-dur, sonra 10. 8-ə uyğun A-dır, 9-ə uyğun B-dir, 10-ə uyğun C-dir. Demə, A, B-dən kiçikdir, o da kiçikdir, C-dən. Cavab B variantı. Belə, deməli, qarışqada çevirib, tam sıralar atdıq, tam sıralar eyni olduğu üçün sonra da müqayisə edək. Keçək 12-yək, yenə müqayisə edəyim. A bərabərdir 11-də 2,
B bərabərdir 9'u 4, C bərabərdir 9'da 2. Burada sürət və məxrəc arasındakı fərq eynidir. 11-də 2 çıxanda görürsünüz. 9 alınır, 9-dan 4 çıxan 5 alınır, 9-dan 2 çıxan 7 alınır. Eyni deyə deyilə canımız sağ olsun. Nəyəsi ki? Başlayırıq normal şəkildə kəsrə necə müqayisə edirdik o şəkildə. Biz bilirik ki, sürətləri və məxrəcləri müxtəlif olan keçidlə müqayisə etmək üçün ya onların sürətləri eyniləşdirmək lazımdır, ya da məxrəclərinin. Burada sürətlə eyniləşdirmək daha əlverişlidir. 2, 4, 2, bunlar əkubu ilə 4-ə bərabər olacaq. Yəni, ən kisi orta bölünəlidir. Hamısı bunu 4-ə getirmək üçün 2-yə vurmalıyıq. Bu 4 özü verilibdir. Bunu 4-ə getirmək üçün 2-yə vurmalıyıq. Onda A bərabər olacaq. 22-də 4. B 9-da 4 olduğu kimi alacaq. C-də bərabər olacaq. 2-yə vuranda 4 bölünsün 18. Biz də dedik ki, sürətlər bərabər olan kəsirlərdən mərkəzi böyük olan kəsir kiçikdir. Kiçik olan kəsir böyükdür. Tərsinək var. Burada sürət mərkəzi kiçik olan 9-dur. 9 kiçikdir 18-dən. O da kiçikdir 22-dən. Amma əksini yazacaq. 9-a uyğun olan B böyük olacaq 18-ə uyğun olan C-dən, o da böyük olacaq 22-yə uyğun A-dan. İşarə əksini dəyişdirir, düzdür. Biz burada acılan sıra yazdıq. Baxa görə belə cavab var, yoxdur. Burada elə bir ki, artan sıra yazıq var. Onda yerini dəyişirik. A-nı buca keçirik. A kiçikdir, C orta qalacaq. Kiçik C-dən, o da kiçikdir B-dən olacaq. Y variant. Və salam. Keçək 13-ə. Kəsirlər müqayisəsi maşallah çoxdur. 13. A bərabərdir 11 bölünsün 7. B bərabərdir 19 bölünsün 23. C bərabərdir 21. 25-də 21. Baxın, bunlar da düzgün olmaya kəsirlər. Fikir verirsəz, sürət və məxrəc arasında fərq eyni namısında. 11-dən 7 çıxanda və 11-dən 7 çıxanda 4 alırıq. 23-də 19 çıxanda 4 alırıq. 25-dən 21 çıxanda 4 alırıq. Bunlar mı düzgün olmaya kəsirlərdir? Əgər düzgün olmaya kəsirlərdə sürət və məxrəc arasındakı fərq eyni olarsa, onda sürəti böyük olan kəsir ən kiçik olacaq. Yəni, burada düzgün kəsirlərdə sürəti böyük olan kəsir ilə ən böyükdür. Amma düzgün olmayanda sürəti böyük olan kəsir ən kiçikdir. Sürəti ən böyük olan 25-dir. Bu, ən kiçik olacaq. 25. Birinci normal ədədlə müqayisə edək. 11 kiçikdir 23-dən. O da kiçikdir nədən? 25-dən. 11-ə uyğun olan kəsir, amma ən böyük olacaq. A böyük yazan, 23-ə uyğun gələn B-dən. O da böyükdür, 25-ə uyğun gələn C-dən. Çünki A böyük, B böyük, C var burada. Yoxdur, yenə artan sıra yazaqlar. Yerin dəyişsə, C bura gəlir, kiçikdir. B orta qalır, kiçikdir A-dan. C, B, A. Y variant. Gördük ki, olaraq nə sadədir. Keçək 14-cü suala. A bərabərdir 47-də 45, B bərabərdir 47-də 43, C bərabərdir 47-də 41. Burada diqqət edəsiniz, görərsiniz ki, məxrəclər eynidir. Məxrəclər bərabər olan kəsirlərdə biz bilirik ki, sürəti böyük olan kəsir böyükdür, kiçik olan kəsir kiçikdir. Burada sürəti ən kiçik olan 41-dir. O da kiçikdir 43-dən, o da kiçikdir 45-dən. Bunda 41-ə uyğun C-dir, 43-ə uyğun B-dir, 45-ə uyğun A. Yəni C kiçikdir B-dən, o da kiçikdir A-dan. Y variant. Belə. Sonra keçirik 15-ə. A bərabər 11 bölünsün 13, B bərabər 15 bölünsün 13, C bərabər 11 bölünsün 15. Bu kəsirlə müqayisə edin. Burada aləm qarışıb bir-birinə. Burada iki kimi müqayisə edilərik. 13-də 11 sanki qalır. Biri düzgün kəsirdir, biri düzgün 11 kəsirdir. Ona görə biz iki-iki qruplaşdıraq müqayisə edilməliyik. Baxın, bunların ikisində baxsaq, məxrəzə eynidir. Məxrəzə eyni olan kəsirlərdən biz bilirik ki, sürəti kiçik olan kəsir və kiçikdir. 11-15-dən kiçikdirsə, onda A da B-dən kiçikdir. Sonra A ilə C-yə baxsaq, sürətlə bərabərdir. Biz də bilirik ki, sürətlə bərabər olan kəsirlərdən məxrəci böyük olan kəsir kiçikdir. Məxrəci böyük olan kəsir kiçikdir. Burada 13-15-dən kiçikdir. Amma A, B-dən böyük olacaq. A, C-dən böyük olacaq. Tərsini yazacaq. 13-15-dən kiçikdir, amma tərsini olacaq. A, böyükdür, C-dən. Demək, A, B-dən kiçikdir. Amma A, C-dən böyükdür.
Bu belə yaza bilərik. A C-dən böyükdürsə, onu C kiçikdir nədən? A-dan. Yerini dəyişdir. Bu da A kiçikdir B-dən. Gətir bunun arxasını calasan, olacaq belə. C, A, B. C kiçik A-dan. A da kiçik B-dən. Sü. C, A, B. C kiçik. Olacaq A variantı. Çox sadə. Keçdi 16-ya. A bərabərdir 9-a 4. B bərabərdir 16-a 9. 9. C bərabərdir 25-də 16. Burada da görək necə müqayisə edə bilərik. Bunlar hamısı düzgün kəsrlərdir. Fərqləri eynidir. 9-dan 4 çıxan 5 qalır, 16-dan 9 çıxan 7 qalır. Eyni olmadı. Deməli, bunların sürətlərini yarı məxrəcəni eyniləşdirməliyik. Baxaq görək, nə edə bilərik. Burada diqqətlə baxsaq görürsüz ki, bunlar kvadrat şəklində yaza bilən ədədlərdir. Məsələn, A bərabərdir 3-də 2-nin kvadratdır. B 4-də 3-ün kvadratdır. C 5-də 4-ün kvadratdır. Hamısının qüvvətləri kvadrat. Kvadratları atın getsin. Ona A bərabər qalacaq. 3-də 2. B olacaq 4-də 3. C olacaq 5-də 4. Bunlar hamısı düzgün kəsrlər. Fikir verirsiniz mi? Və sürət və məxrəc arasında fərq eynidir. 3-dən 2 çıxan 1 qalır. 4-dən 3 çıxan 1 qalır. 5-dən 4 çıxan 1 qalır. Biz də dedik ki, düzgün kəsrlərdə məxrəc və sürət arasındakı fərq eyni olan düzgün kəsrlərdə, yəni sürəti kiçik olan kəsr elə kiçikdir. Burada 2 3-dən kiçikdir. 3 də 4-dən kiçikdir. Ona 2-yə uyğun A-dır. B-dən kiçikdir. O da kiçikdir C-dən. A, B, C. A, B, C. Y variantı. Vəssalam. Keçək 17-yə. 17-ni sual götürək. A bərabərdir 5 bölünsün 11. B bərabərdir 5 bölünsün 12. C bərabərdir 5 bölünsün 13. Bunların sürətləri eynidir. Biz də dedik ki, sürətlər bərabər olan kəsrlərdən məxrəci kiçik olan kəsr böyükdür. Burada 11 12-dən kiçikdir. 12-də 13-dən kiçikdir. Amma tərsini yazacaq. 11-ə uyğun gələn A, böyükdür 12-yə uyğun gələn B-dən, o da böyükdür 13-yə uyğun gələn C-dən. Yer dəyişməli isə C kiçikdir B-dən, o da kiçikdir A olacaq. Yəni artan sırada yazsaq. C, B, A, yəni olacaq A variantı. Sual 18. Yenə kəsrlər müqayisəsidir. A bərabərdir 7-də 5. B bərabərdir 9-da 2. C bərabərdir 9-da 5. Burada da sürət və məxrəc arasında fərq eyni deyil. 7-dən 5 çıxan 2 qalır, 9-dan 2 çıxan 7 qalır, 9-dan 5 çıxan 4 qalır. Yəni balans pozuldu. Eşin, bax burada bunların ikisindən baxın beləncəyə. Məxrəcə eynidir. Məxrəcə bərabər olan kəsrlərdən dedik ki, sürət kiçik olan kəsr elə kiçikdir. 2 5-dən kiçik olduğu üçün demə B də C-dən kiçikdir. Burada belə qurtardıq. Sonra A ilə C-yə baxsaq, bunların sürətləri eynidir. İkisi də 5-dir. Sürətlər bərabər olan kəsrlərdən də dedik ki, məxrəci böyük olan kəsr kiçikdir. 7 9-dan kiçikdir amma tərsini yazacağıq. Yəni A, yəni 7 9-dan kiçikdir. 7 uyğun olan A böyük olacaq 9-a uyğun gələn C-dən. Bunu yer dəyişimi eləsən, C kiçikdir A olacaq. Bu B C-dən kiçikdir. Bu C-nin arxasını gətirib kiçikdir A yazsam, olacaq B kiçikdir C, o da kiçikdir A. C variantı. Keçək 19-a. ABC mənfi ədədlərdir. Aha, mənfi ədədlər isə A bölünsün 0,3 bərabər B bölünsün 0,4 bərabər C bölünsün 0,5. Bunlar mənfi ədədlərdir. Bax, bunlar qiymətcə bir-birinə bərabərdirlər. Tutaq ki, bunlar mənfi ədədlər isə, mənfi ədədlər isə, mənfini müsbətə böləndə uşaqlar, mənfidir cavab. Tutaq ki, bunlar mənfi 1-ə bərabərdir. Məsəl üçün. Tutaq ki, mənfi 1-ə bərabərdirlər. Onda niyə mənfi 1 elədim, niyə müsbət 1 eləmədim? Mənfinin müsbətə böləndə mənfi 1-dir, ona görə. A-nın 0,13-ə böləndə bərabəri mənfi 1. Yəni, bunlar ayrı-ayrıqda da mənfi 1-ə bərabərdirlər. Sonra B bölünsün 0,4 bərabərdir mənfi 1. C bölünsün 0,5 bərabərdir mənfi 1. Oldu. Burada A-nın 0,13-ə bölüb mənfi 1 almışıqsa, demə A özü mənfi 0,13-dür. Çünki mənfi 0,13-ə bölsək mənfi 1 alarıq. Sonra
B də olacaq onda mənfi 0,4. C də olacaq mənfi 0,5. Mənfi ədədləri tərsinə olur. Kiçik olan böyük olur. Yəni modulda kiçik olan böyük olur. Burada ən kiçik 0,10 düşdü. Amma tərsinə olur. Yəni mənfiləri tərsinə olur. Yəni A böyükdür B-dən, o da böyükdür C-dən. Bu da olacaq A variantı. Keçdi 20-yə. Bir dəqiqə. 20-ci sual. A bərabərdir 0,435. Bu dövrdür. Bu sonlu dövr onu kəsirdi. B bərabərdir 0,14 dövrdə 50. Bu saf dövr onu kəsir, bu qarış dövr onu kəsir. Vergül ilə dövr arasında heç bir rəqəm yoxdursa, bu saf dövr onu kəsir sayılır. Yox, vergül ilə dövr arasında hər hansı bir rəqəm varsa, o qarış dövr onu kəsir sayılır. C də bərabərdir 0,14 dövrdə 5. Bu da qarış dövr onu kəsir. Bunlar müqayisə edilir. Müqayisə eləmək üçün gələk bunları açsaq. 0 tam. Burada dövrdə 35 varsa, demək burada 35-lər ancaq təkrarlanıb. 35, 35, bax belə gedir. 3 nöqtə bəs edir. Yəni sonsuz təkrarlanır. Burada 0,14, 3 təkrarlanmır. Mərtəzədə olan təkrarlanır. 53 təkrarlanır. 53, 53 belə gedir, 3 nöqtə. Burada da 0 tam. Yəni 3 təkrarlanmır, 5-də təkrarlanır. 5, 5, 5 belə təkrarlanır. 3 nöqtə. Burada tam sıralaması 0-dır. Onu keçsələr müqayisə edəndə şey olar. Soldan sağa doğru müqayisə edirlər. Soldan sağa doğru. Tam sıralar hamısı eynidir. Və vergüldən sonra gələn rəqəmlər hamısı eynidir. 3, 3, 3 başlayıb. İlk rəqəm. İkinci rəqəm burada 5-dir. Bu da 5-dir, bu da 5-dir. Bu da problem yoxdur. Üçüncü rəqəmə baxsaq, burada üçüncü rəqəm 3-dür. Bunun üçüncü rəqəm 3-dür. Bunun üçüncü rəqəm 5-dir. Bu 5 bunların hamısından böyükdür. Deməli, C bunların hamısından böyük olacaq. Sonra bunun dördüncü rəqəmi 5 gəlibdir. Bunun dördüncü rəqəmi 5 gəlib. Aha, müqayisə edə bilmirik. Deməli, bu 35-35 davam edir. Bir də 35 yazsam. Bunlar deməli, eynidirlər. Fikir verirsiniz. Ancaq eyni təkrarlanır. Burada da 53-də təkrarlanır. 53, 53, bir də 53 yazsam. Yenə 5-dən başlayacaq. Deməli, A, B-yə bərabərdir. A, B-yə bərabərdir. Amma, bunlar hamı ikisi C-dən kiçikdir. A bərabər B, o da ikisi C-dən. B variantı. Keçək 21-ə. A bərabərdir 5-də 1. B bərabərdir 0,4-də 2. C bərabərdir 0,4-də 15. Bu 5-də 1 prinsip onu keçirə çevirirsə, sürəti məxrəcə bölməliyik. Ya da ki, məxrəci 10-a yetirə bilərsiniz. Mərtəbə vahidinə. 2-yə vursaq, A olacaq 10-da 2. Yəni, onda A da bərabər olacaq 0,10-da 2. Bu, 0,10, sonlu onu kəsin sonunda sonsuz sayda 0-lar olur. Nə qədər istəyirsə, sonsuz sayda 0 yazə bilərik. 3 nöqtə. Bu, B-nin açılışını yazaq. B də bərabər olacaq 0 tam. Burada 2-lər təkrarlanır. 2, 2, 2, 2, 3 nöqtə. C də bərabərdir 0 tam. Burada dövrdə 15-dirsə, deməli 15-lər təkrarlanacaq. Baxın. Tamısı da hamısı 0-dir. Problem yoxdur. Burada elə ilk 2-dən 2 rəqəm götürürsək, bu 20-dir. Bu 22-dir, bu 15. 15 hamısından kiçikdir. 15 yəni kiçikdir. 20-dən, o da kiçikdir. 22-dən. Düzdür mü? Yəni, artan sıra yazsaq. 15-ə uyğun C-dir. 20-ə uyğun A-dır. 22-ə uyğun B-dir. C, A, B. Kitab yazmayın. C, A, B. C, A, B. C, A, B. Bunu azalan sıra yazmayın. Artan sıra yazmayın. Azalan sıra yazmayın. Onlar B böyükdür A-dan, o da böyükdür C-dən. A variantı. Əgər belə cavab yoxsa yerini dəyişin. Keçirik 22-yə. 22-də bayaq tip suallardandır. A bərabərdir 3,156. B bərabərdir 3,5 dövrdə 6. C də bərabərdir 3,56. 3,456 üzr istəyirəm. Bu sonlu olan kəsir. Görürsünüz, mərtəzə yoxdur. Bunu B yaza bilərik. Bərabərdir 3,56. Sonlu onu kəsin sonunda sonsuz sayda 0 alır. Nə qədər istəyirsiniz, yenə deyirəm. 0 yaza bilərik. Bunu açıq şəkildə yazsaq, 3,15. Burada 4-də 6 varsa, deməli 6-lar təkrarlanacaq. 3 nöqtə. Burada da
3 tam. Burada 4 də 56 ilə təkrarlanır. 56 56 56 belə gedir. Tam silahımız 3-dür. Vergüldən sonra gələn ilk 3 rəqəmi götürsək, bu 560-dır. Bu 566, bu 565. Görürsünüzmü? Bu da 560 hamısından kiçikdir. 560 kiçikdir. 565-dən o da kiçikdir 566-dan. 560-a uyğun gələn A-dır, 565-ə uyğun gələn C-dir, bu da kiçikdir 566-ya uyğun gələn B-dir. A, C, B. B variantı. Kiçik 23-ə. A bərabərdir 10 bölünsün 32. B bərabərdir 100 bölünsün o 322. C bərabərdir 1000 bölünsün 3222. Ədədlərini müqayisə edin. Bunların sürətlərini eyniləşdirə bilərik. Çünki 10 da 1000-i tam bölür, həm 100 də 1000-i tam bölür. Bunlar hamısı 1000-ə gətirə bilərik. Çünki 1000-ə tam bölünən ədədlərin kimi böyüyə bərabərdir. Onu 1000-ə gətirmək üçün 100-ə vurmalıyıq. 100-ü 1000-ə gətirmək üçün 10-a vurmalıyıq. 1000 də olduğu kimi qalacaq. Onu A bərabər olacaq. Onu 100-ə vuranda edəcək 1000. 32-ni 100-ə vuranda edəcək 3200. B bərabərdir. 100-ü 10-a vuranda 1000. Hamısı sürəti 1000 olacaq. 322-ni 10-a vuranda olacaq 3220. C də bərabərdir olduğu kimi qalacaq. 1000 bölünsün 3222. Sürətlər bərabərdir. Biz də dedik ki, sürətlər bərabər olan kəsirlərdən məxrəci kiçik olan kəsir böyükdür. Bu da məxrəci ən kiçik olan 3200-dür. Bu elə ən böyük olacaq. Sonra 3220. Bu da böyük olacaq C-dən. A böyükdür B-dən, böyükdür C-dən. Var görə cavab. Yoxdur. Onda tərsini yazırıq. C bir kiçik B-dən, o da kiçikdir A-dan. C, B, A. Var, yerəndir. Belə. Keçdi 24-ə. 24-ə müqayisədir. Bir dəqiqə. A bərabərdir 3-də 2 vurulsun 9-da 8. Elə burada cavabını ixtisar aparaq. Görürsünüz, ixtisar getmirəm. İxtisar yoxdur. Bu da olacaq 16 bölünsün 27. B bərabərdir 9-da 8 vurulsun 4 bölünsün 5. 32, bu da olsun 45. 45-də 32. C də bərabərdir 5-də 4 vurulsun 3-də 2. 8, bu da 15. Artıq bunların sürətlərini eyniləşdirə bilərik. 16, 32, 8. Hamısının 32-yə gətirə bilərik. Çünki bir-birinə tam bölünən ədədlərin kubu böyüklüyünə bərabərdir. Bu 16-ı 32-yə gətirmək üçün 2-yə vurmalısınız. 8-i 32-yə gətirmək üçün 4-ə vurmalısınız. Onu A bərabər olacaq. Bunu 2-yə vuranda 32 bölünsün. 27-ni 2-yə vuranda edəcək 54. B bərabərdir. Bu elə olduğu kimi qalacaq. 45-də 32. C də bərabər olacaq. 8-i 4-ə vuranda 32. 15-i 4-ə vuranda edəcək 60. Sürətlər bərabər olan kəsirlərdən dedik ki, məxrəci kiçik olan böyükdür. Məxrəci kiçik olan ən kiçik 45-dir. O elə ən böyük olacaq. B böyükdür. 54-dən, yəni A-dan. O da böyükdür. C-dən. Görək var mı elə cavab? Yoxdur. Yeri dəyişsə C kiçik A-dan, o da kiçik B olacaq. C, A, B. D variantı. Belə. Yirmi beşinci sual. Kəsirlərdən neçəsi bərabərdir? Birinci kəsir 7-də 2-dir. İkinci kəsir 14-də 4-dir. Üçüncü kəsir 16-də 17-dir. Sonra 21-də 16, 21-də 6, bir də olacaq 35-də 10. Burada ixtisar aparsa biləcək ki, kim kimlə bərabərdir. 7-də 2 ixtisar getmir, elə də qalacaq 7-də 2 kimi. 14-də 4 2-yə ixtisar gedir. Bu da qalır 7-də, bu da qalacaq 2. Aha, bu da olur 7-də 2. 16-da 17-də olduğu kimi qalır, ixtisar getmir. 21-də 6, 2-də 3-ə ixtisar gedir. Bu da 2 qalır, bu da qalır 7-də. 7-də 2. 35-də 10-da 5-ə ixtisar gedir. Bu da qalır 2, bu da qalır 7-də. 7-də 2. 1, 2, 3, 4. 4 dənəsi bərabər. C bəndi. Keçək 26-ya. Aşağıdakı ədədlərdən hansı ən kiçikdir? Deməli, bunların hansı ən böyük, ən kiçik olduğunu bilmək üçün burada ya sürətləri eyniləşdirmək lazımdır, məxrəcləri.
Burada sürətlə eyniləşdirmə də 55-dir. 3, 2, 5, 1, 5. Bunların əkobu, bunlar qarşıq sadədətlərdir. Qarşıq sadədətlərin əkobu onların hansına bərabərdir? 3, 3-ü 2-yə vuranda edir. 6, 6-ı 5-yə vuranda 30. Hamısını 30-a getirə bilərik. Bu 5-də 3-dür. Bunun sürətini 30-a getirmək üçün 10-a vurmalıyam. 10-a vuranda olacaq 30 bölünsün 50. Sonra B variantı 7-2-dir. Bunu 30-a getirmək üçün vurmalıyam 15-ə. 30, 7-ni 15-ə vuranda edəcək 105. Sonra C variantı 17-də 5. 30-a getirmək üçün vururam 6-ya. 30 bölünsün 112. Yox, 102. 102 edir uşaqlar. D variantı 6-1. 30-a getirmək üçün sürətini 30-a vurmalıyam elə. 30 bölünsün 180. Y variantı 8-ə 5-dir. 30-a getirmək üçün 6-ya vurmalıyam. 30 bölünsün 48. Burada görürük ki, hamısının sürətləri 30-dur. Sürətlər bərabər olan kəsərlərdən dedik ki, məxrəzi kiçik olan kəsər ən böyükdür. Məxrəzi ən kiçik olan burada kimdir? 48. Bu elə ən böyük olacaq. Bax, bizə ən kiçiyini istəyir, üzr istəyirəm. Ən kiçiyini istəyirsə, məxrəzi ən böyük olanı götürəcəyik. Məxrəzi ən böyük olan burada 180-dir. Demək, bu elə ən kiçik olacaq, D variantı. Yəni, D variantı, yəni 6-1. Belə. Keçək 27-yə. Sual 28. Kəsim sürətini 4 dəfə azaldı. Üzr istəyirəm, 27-də baxmadıq. 27-də baxaq, 27-nin sual. Kəsrin məxrəzini 4 dəfə artırsaq, kəsrin qiyməti necə dəyişir? Yadınızda saxlamış olun. Bax, tutaq ki, kəsrin qiyməti C-yə bərabərdir. C-yə bərabərdir A bölünsün B. A sürətdir, B məxrəz. Kəsrin qiyməti sürətlə düz asılıdır. Buna düz asılıdır, düz. Məxrəzin isə tərs asılıdır. Bu nə deməkdir? Yəni, sürət artanda kəsrin qiyməti artır. Məxrəz artanda isə kəsrin qiyməti azalır. Və yaxud məxrəz azalanda kəsrin qiyməti artır. Bu da kəsrin məxrəzini 4 dəfə artırsa, kəsrin qiyməti necə dəyişir? Kəsrin məxrəzi, yəni B-ni 4 dəfə artıranda kəsrin qiyməti 4 dəfə azalacaq. A bəndi. Keçək 28-ə. Burada da deyir ki, kəsrin sürətini 4 dəfə azaldıb, məxrəzini 8 dəfə artırsa kəsrin qiyməti necə dəyişir? Yenə yazıram, C bərabərdir. A bölə B. A-nın düz asılıdır. B-nin tərs asılıdır. Kəsin qiyməti. Kəsin sürətini 4 dəfə azaldırsansa, bunu 4 dəfə azaldanda C-də nə edəcək? 4 dəfə azalır. Azalır. Məxrəzin 8 dəfə artarsa, məxrəz 8 dəfə artanda kəsin qiyməti də 8 dəfə azalacaq. Çünki dediyək tərs asılıdır məxrəzlə. 8 dəfə azalır. Və burada görür ki, C həm 4 dəfə azalır, həm 8 dəfə azalır. 4-ü 8-ə vuranda birlikdə neçə dəfə azalacaq? 32 dəfə azalacaq. Azalır. Deməliyəm. Keçdi 29-a. Hamısı eyni tip suallar uşaqlar. Burada deyir. Kəsim sürətini 6 dəfə azaldım. Məxrəzin 2 dəfə artırsaq, kəsin qiyməti necə dəyişir? Yenə yazıq, C bərabər A bölünsün B. A sürətdir. B məxrəz. Məxrəz, onu bilirik hamımız, onsuz da. Demək, sürətdə düz asılı idi, məxrəzdə tərs asılı idi. Bayaq yazmış. Kəsin sürəti 6 dəfə azalırsa, C də 6 dəfə azalır. 6 dəfə azalır. Məxrəzin 2 dəfə artırsa. Məxrəz 2 dəfə artırsa, kəsin qiyməti 2 dəfə azalacaq. Bu da görür ki, C həm 6 dəfə azalır, həm 2 dəfə azalır. Birlikdə olacaq 12 dəfə. Yəni, 12 dəfə azalır. C variantı. Uşaqlar, 30-dur, 31, sonra 32, 33, hamısı belədir. Bunlar özünüz yazarsınız sərbəst. Yəni, eyni tip suallar. Keçirəm 34-də. Hamısını bir-bir izləyəndə özümə yoruluram. Həm də vaxt çox gedir. Aşağıda kəsirlərin 3-də 2 və 4-də 3 kəsirlərin arasında yerləşir. Aşağıda kəsirlərdən hansılar, yəni
3-2 ilə 4-3-ün arasında yerləşir. Burada həm kəsir məxrəzlərinə baxırıq, variantlı olan kəsirlərin məxrəzlərinə baxırıq, həm də bunların. Burada məxrəzlərdə 24, 48, 24, 48, burada 3, 4 var. Bax, burada ən böyük məxrəz 48-dir. Burada olanlar hamısı 24-dür, 3-dür, 4-dür, hamısı 48-i tam bölünür. Demək, burada söhbət bir-birinə tam bölünən ədədlərdən gedir. Biz də dedik ki, bir-birinə tam bölünən ədədlərdən əkubu nəyə bərabərdir? Böyüyünə. Demək, həm bunları, həm variantlı olanların məxrəzlərini 48-ə yetirəcək. Bu məxrəzin 48-ə yetirmək üçün 16-yı vurmalısınız. Bu məxrəzin 48-ə yetirmək üçün 12 vurasınız. Bu olacaq 48-də 2-nin 16-yı vuran 32. Bu olacaq 48-də 36. Demək, bunların arasını yerləşən kəsir axtaracaq. A variantı. A variantı yazıb 24-də 13. Bu məxrəzini 48-ə yetirmək üçün 2-yə vurmalıyam. Bu olacaq 48-də 26. 13-2-yə vuran 26 edir. 48-26 bunların arasına düşmür. Demək, A bəndi deyil, getdi. Sonra B variantı. 48-də 31. B variantı deyil. 48-31 bu aralığa düşmür. Getdi. C variantı. 24-də 19. 48-ə yetirmək üçün 2-yə vururam. 48-ə edəcək 38. 48-38 də bu aralığa düşmədi. Demək, bu da getdi. D variantı. 48-də 37. 48-37 də bu aralığa düşmür. Getdi. Y variantı. 24-də 17. Bu məxrəzini də 48-ə yetirmək üçün 2-yə vursaq, olacaq 48-də 34. Bax, 48-34, 48-32 ilə 48-36 arasını düşür. Demək, cavab olacaq ki, 35 də belədir, özünüz yazarsınız. Burada da məxrəzdə 3 var, 5 var, bir də burada 30 var, ən böyük. Demək, bunların hamısı məxrəzdən 30-a getirəcəksiniz, 30-a. Özünüz yazarsınız, 36 onun kimidir. 37-də də hamısını 48-i getirəcəksiniz məxrəzi. Keçək 38-ə. İnşallah, eyni tip sualları sizə həval edirəm ki, özünüz yazıb bilinizi möhkəmləndirərsiniz. Yoxsa əzbərəçi olacaq. 1 bölünsün 15, kiçikdir x bölünsün 60, o da kiçikdir 6-da 1. Deyir, x neçə fərqli tam qiymət ala bilər? Bu, 2 qat bərabəsidir. Burada məxrəzə eyniləşdirsək, biləcək ki, x neçə fərqli qiymət ala bilər. Bunlar da bir-birinə tam bölünən ədədlər. Bir-birinə tam bölünən ədədlər əkubu böyüyünə bərabər, yəni 60-a. Yəni, hamısı məxrəzə 60-a yetməliyik. Bu 60-a yetmək üçün 4-ə vurmalıyıq. Bu 60-a yetmək üçün 10-a vurmalıyıq. Bu olacaq 60-da 4, kiçikdir. Bu olacaq 60-da 2, o da kiçikdir. Olacaq 60-da 10. Sürətlə vururuq, həm də. Məxrəzə atın geçsin, eynidir deyə. Qaldı 4, kiçikdir. 2, o da kiçikdir. 10. 4, 10 arasında x hansı qiymət ala bilər? 5 ola bilər. 6, 7, 8, 9, 3, 5. 5 dənə. Rəssalam. 39-a belədir. Burada məxrəzi 36-ya yetirəcəksiniz, tapacaqsınız. Keçək 40-a. 40 şifalı sualdır. 28 ədədin 400 hissəsini tap deyir. Ədədin hissəsini tapanda onu hissə göstərən kəsə vurasınız. Burada 28-dən 4-ə hissə gedəcək 4-ə. 1, 7, 7 üçə vuranda gedəcək 21. Bu da D variantı. Keçək 41-ə. 376 səhifəli kitabın 4-də 1-ini oxumuşdur. Neçə səhifə oxunmamışdır? Demək, kitabın oxunmuş hissəni taparaq birinci, oxunmuş. Oxunmuşu tapmaq üçün 376-nın 4-də 1-ini taparaq. Ədədin hissəsini tapandan onu hissə göstərən kəsə vururuq. Bu da ixtisa gedir. 1, 9, 16, 4, 94. Demək, 94 səhifəsini oxuyub. Oxunmamış hissir. Oxunmamış tapmaq üçün ümumi kitabın vərəqlərin sayından, yəni səhifələrin sayından çıxmalıyıq oxunmuş hissəni. Oxumuş vərəqlərin sayını. 2, 8, 2, 282. C bəndi. Keçək 42, bu da asandı. 72-dən 85 hissəsini tapdı. Vurasız. 43, şagirddir. 460 səhifə kitabın 400 hissəsini oxudu. Neçə səhifə oxunmamış qaldı. 460-ı 400-ə vurub, oxumuş hissəni tapacaqsınız. Oxunmamış tapmaq üçün 460-dan çıxarsınız, aldığınız cavabı. Davam edirik. 44-cü sual.
3-dəki hissə 18 olan ədəd tapın. Olan sözün görəndə bilirik ki, hissəsin görədən tapılmazdır. Hissəsin görədən tapmaq üçün verilmiş ədədi hissə göstərən kəsrə bölürük. 18 olduğu kimi qalır, vurulur bunun tərsinə, 2-də 3-ə. 18-dən 2 çıxsa gedir ki, 1, 9, 9, 3-ə vuranda edəcək 27. 2. Burada da olan sözü var, 24, 4, 3-ə böləsiniz. 46, burada da olan sözü var, 18 böləsiniz 5-də 2-yə. 47, burada da olan sözü var, 36 böləsiniz 3-də 2-yə. 48, 48 üçə fərqlidir, güya ki. Deyir ki, 48-də. 5-də 3 hissəsi 60 olan ədədin 4-də 1 hissəsində bunu. Gəl bəzə biz 5-də 3 hissəsi 60 olan ədəd tapaq. Olan sözü varsa 60-ı bölürük 5-də 3-ə. Onda 60 vurulacaq bunun tərsinə. 3-də 5-ə. 3-də 60-ı qısa gedir 1. 20-25-ə vuranda 100 edəcək. Bu aldığımız ədədin 4-də 1 hissəsini tapırıq. Ədədin də hissəsini tapanı onu hissə göstərən kəsə vururuq. 100-dən 4 qısa gedəndə 1, 25. Yəni cavab olacaq 25. Yəni D variantı. 49 elədi. Olan sözü var. Yəni 18 bölünsə 11 üçə. Keçək 50-yə. 50 hesablamadı artıq. Deməli, bu bir də yuxarı götürək. Aha, heç görünməsin. Götürək çalışmanı. Sürətdə 9-da 2 üstə gələk. 3-də 1. Mərkəzdə 9-da 2. Çıxılsın 3-də 1. Plus 4. Başda hesablama. Birinci sürəti orta mərkəz. Sürətdə də kəsrlərin toplanmasıdır. Mərkəzdə kəsrlərin çıxılmasıdır. Müxtəlif mərkəzdə kəsrlər toplanması üçün onların mərkəzdə eyniləşməlidir. 9-un 3-ün əkubu 9 edəcək. 9-da 2 plus. Bu mərkəzdə 9 olmalıdır. 9-u 3-ə böləndə 3 qalır. Deməli tamamlayıcı vurğu oldu 3. 3-ü 1-ə vuranda edəcək 3. Mərkəzdə o şəkil olacaq. 9-da 2 çıxılsın. Bu olacaq 9-da 3. Plus 4-ü unutmuruq. Bərabərdir. Sürətli olacaq 9-da 5. Mərkəzi olacaq 2-dən 3-ə mənfi olacaq. Mənfi 9-da 1. Plus 4. Kəsri kəsrə böləndə bir də bir şey deyim. Müsbət ədədin mənfi ədədə böləndə mənfi olacaq. Mənfi əvvəldən yazın. Müsbəti mənfiyə böləndə mənfi alırsın. Kəsri kəsrə böləndə kənardaşlar vurun sürətdə yazıram. 5-i 9-a vurub sürət yazıram. 5 vurur 9. Ortadakılar vurur mərkəzə yazıram. 9 vurursun 1. Plus 4-ü unutmuruq. Və 9-a ixtisa gedir. Mərkəzi 1 qalanda daha artıq kəsir yazılmır. Qalır mənfi 5, plus 4. 1 mənfi 1 müsbət olanda böyükdən kiçik çıxıb böyüyün şərəsini yazırıq. Burada böyük 5-dir, modunca böyük. 5-dən 4 çıxanda çıxılır 1. Böyüyün şərəsi neçə idi? Mənfi. Olur mənfi 1. Cavab A bəndi. Bu da həllidir. Baxın. Baxandan sonra keçirik 51-ə. İkidə 1 bölünsün 3 plus 2 bölünsün 3-də 1 çıx 3-də 1 bölünsün 2 ifadəsinin qiymət tapın. Heç də bu kəsrlərin bölməsidir. Biz belə kəsri kəsə böləndə birinci kəsri olduğu kimi qalır. İkinci kəsri tərsinə çevirib vururuq. Bu 2-də 1 birinci yazıram sürəti. Bu kəsri xəttinin əvəzində vurma qoyuram. Bu əslində bölmə olmalıdır. Vurma qoyuram. Vururam 3-ün tərsinə. 3-də 1-ə. Plus. Yenə sürət birinci yazıram. Kəsri xəttinin əvəzində vurma qoyuram. 3-də 1-i tərsinə çevirirəm. 3-də 1-in tərsi 1-də 3, yəni 3 edir. Çıxılsın. Yenə birinci sürət yazıram. 3-də 1. Mərkəzində tərsinə çevirirəm. Vurulsun. 2-nin tərsi edir 2-də 1. Bərabərdir. Bunlar vuranda edəcək 6-də 1. Üstə gələk. 2-nin 3-ə vuranda 6 edir. Çıxaq. Bunlar vuranda edəcək 6-də 1. Baxın 6-də 1-də nə 6-də 1 çıxanda 0 qalır. Yəni bunlar istat gedir. Qaldı yerdə tək 6. A bəndi. Çox sadə yəni. Keçək 52-yə. Beşdə 3 bölünsün, 5-də 4 bölünsün, 8-də 7 bölünsün, 14-də 3. Bu kəsrlərin bölünməsi. Qayda bilirik. Kəsir kəsir böləndə birinci kəsir olduğu kimi qalır. Sonra gələn kəsirlər tərsinə çevrilərək birinci kəsir olur. Vurma olur. Qalan hamısı tərsinə çevriləcək. 4-də 5 vurulsun, 7-də 8 vurulsun, 3-də 14. Bərabər. Bax bu 3-lə bu 3 ixtisa gedir. 1, 1. Sonra 5-lə bu 5 ixtisa gedir. 1, 1. 7-lə 14 ixtisa gedir. 1, 2. 4-lə 8 ixtisa gedir. 1, 2. Mərkəzdə ancaq birlə qaldı. Sürət oldu 2 vursun 2. O da olacaq 4. C bəndi.
Keçək 53-ə. Sual 53. 4 çıxılsın, 1 tam 3-də 1, vurulsun 2. Vurulsun 2-də 1. Deyir, ifadəsinin qiyməti tapın. Birinci mötərizənin çərçivəsini sadələşdirəcək. Mötərizənin çərçivəsində vurma əməli var. Birinci vurma əməli həll olmalıdır. 4 çıxılsın. Əvvəlcə bu qarşıqədə düz yolma keçirə çevirək. Olacaq 3-də 4. Vurulsun 2. Vurulsun 2-də 1. Davam edir, bərabər. Yəni, 4 çıxılsın. Bunu vuranda ixtisar yoxdur deyə 2, 4-də vuracaq. Olacaq 8. Bölünsün 3. Vurulsun 2-də 1. İndi mötərizənin içini hesablamalıyıq. Bu çıxma əməli varsa, demək çıxmalıyıq. 4-ün məxrəci 1-dir. Demək, dedik ki, bütün natural ədədlərin məxrəci 1-dir. 1-in 3-ün əkəbi onda olacaq 3. Yəni, bunun məxrəci 3 olacaq. 3-ü 1-ə böləndə qalır 3. Deməli, birinci kəsrin tamamlayacaq vurğu 3-dür. 3-ü 4-ə vuranda edəcək 12. Çıxılsın, o 1-də olduğu kimi qalacaq. 3-də 8. Vurulsun 2-də 1. Bərabər. 3-də 12-dən 3-də 8 çıxana qalacaq. 3-də 4. Vurulsun 2-də 1. 2-də 4 ixtisa gedir. 1, 2. 2 ixtisa gedir yəni. Qaldı 3-də 2. A bəndi. Pauza verib özünüz həli qaydasına baxa bilərsiniz. Keçirəm mən 54-də. Üç tam 12-də 5 çıxılsın. 9-da 2 çıxılsın. 2 tam 6-da 1. Uşaqlar, belə çalışmaları iş-işdə həll edə bilərsiniz. Birinci mötərizənin çərçivəsini bir qrafın götürə bilərsiniz. 1 qoyursunuz. Mötərizənin çərçivəsini qrafa əliyirsiniz. 9-da 2 çıxılsın. 2 tam 6-da 1. Bunu gəlin 9-da 2-nin olduğu kimi saxlayaq. 2 tam 6-da 1-i çevirə düz yolma keçirək. Çıxılsın 6-da. 2-nin 6-da 1-i 12, üstünə 1 gəlin 13. Sonra 9-dan 6-ya orta məxrəz 18. Hər ikisi məxrəzi 18 olacaq. 18-i 9-a böləndə 2, 2-ni 2-yə vuranda 4. 18-i 6-ya bölərəm 3, 3-ü 13-ü vuranda edir 39. Demək, burada mənfi olacaq. Kiçikdən böyük çıxır. Olacaq mənfi 18-də. 4-dən 39 çıxanı qalacaq 35. Gətirib, elə bu bərabərin arxasını buradan yazacaq. Bərabərdir. 3 tam 12-də 5 çıxaq. Mötərizədə, bu mötərizənin cavabını da tapıb, mənfi ortada və ya axırda gəlirsə, mütləq mötəriz yazılmalıdır. Mənfi 18-də 35. Bu mötərizə açılan kimi, bu mənfi mənfi 9-u olur müsbət. Yəni, bu olacaq 3 tam 12-də 5 plus, bu düzgün olmaq kəsir, gəl qarşıqda çevirək bunu. Deməli, bu da olacaq 1 tam 18-də 17. Qarşıqda toplayanda tam istəyən tapısı toplanan, kəsirsən kəsirsə. 3-ün 0-ə gələn 4 edir. 12-də 5 ilə 18-də 17 bir toplayır. Planın orta mərkəzi 36 olacaq. Əkubu yəni. 36-nın 12-ə bölənə 3 olacaq. 3-ü 5-ə vuranda 15 edəcək. Üstə girək. O, bir mərkəzi 36 olacaq. 36-ı 18-də bölənə 2. 2-də 17-də vuranda 34. 4 plus olacaq 36-da 49. Bu, özü də düzgün yolma keçir oldu. Qarşıqda çevirəcək. 4 plus 9-da 36 ilə 1 tam, 36-da 13 olacaq. 4 ilə 1 toplayan olacaq 5 tam, 36-da 13. B variantı. Uşaqlar, həllini pauza edib, baxın təkrar. Əli 5-in sual. 4-də 3 bölünsün 5, plus 3 bölünsün, 5-də 4. Bərabər. Deyir, hesablayın, deyir. Kəsri ədədə və yaxud da kəsri-kəsri böləndə dedik ki, birinci olduğu kimi qalır, 4-də 3 olduğu kimi qalacaq. Bu kəsri xəttin əvəzən vurma şəhəsi qoyursunuz, 5-də tərsini çevirir, olur 5-də 1. Plus, ədədə kəsri bölür bilə. Ədəd olduğu kimi qalır, kəsri xəttin əvəzən vurma şəhəsi qoyursunuz, 5-də 4-də tərsini çevirirsiniz, olur 4-də 5. Bərabər. 4-də 5-ə vuranı 20 edir. 3-ü 1-ə vuranı 3. Plus. Bu da 3-ü 5-ə vuranı 15 edir. Bölünsün 4. 20-nin 4-də orta məxrəz. 20-də, yəni 20-də 3 plus məxrəzi 20 olacaq. 20-nin 4-də böləndə qalır 5. 5-də 15-ə vuranı edəcək 75. Bu da olacaq 20-də 78. 2-yə çıxarsam qalacaq 10. Bu da olacaq 39. 39-u 10-a böləndə olacaq 3.9. B variantı. Vəssalam. Keçək 56-ya. Ya.
3.3/1 bölünsün 3/1 plus 2/1 plus 3 çıx 2/1. Bunu düz geometriyə çevirək vaxtında. Olacaq 3/10. Bölək. Bu mərtəzənin sinini hesablamalıyıq. Orta mərkəz olacaq 6. 6-nı 3-ə böləndə 2. 2-nin 1-i vuran 2. Plus. Bu mərkəz 6 olacaq. 6-nı 2-yə bölürəm 3. 3-ü 1-ə vururam 3. Plus 3 çıxılsın 2/1. Bərabərdir. 3/10. Bu 6-da 5 eləyir. Vuranda da böləndə tərsini çeviririk. Vurma olur bölmə. 5 düşəcək aşağı, 6 qalxacaq yuxarı. Plus 3, çıx 2/1. 3-dən 6-ya ixtisar gedir, 1, 2. 10-dan 5-də ixtisar gedir, 1, 2. 2-nin 2-yə vuranı 4, plus 3, çıxılsın. Cavabı 10-u kəsirəndə verirsə, 1-2-yə vuranı 0,5 edir. Özünüz bölük tapa bilərsiniz. 4-dən 3-yə vuranı 7 edir. 7 çıxılsın, 0,5. 7-dən 0,5 çıxanda qalacaq 6,5. Deyin. Keçdik 57-yə. 57-nin sual 2/13 bölünsün 2.6/1 çıxılsın 2/1 vurulsun 4. Birinci aydın məsələ ki, mərtəzənin içində həll olunmasıdır. Mərtəzənin içərisində də bölmə həll olunacaq. 2/13 qalır olduğu kimi bölək. Bu qarışqada çevirib düz yoluna keçirək. 2.6-ya vururam 12, üstünə 1 gələrəm 13. Çıx 2/1 vurulsun 4. 2/13 bölmənin yerinə yazan vurma, bu da tərsinə çevrilir. 13/6. Çıxıcı kəsir-kəsir bölmə qaydası var da, bilirsiniz. Çıxılsın 2/1, vurulsun 4. Bərabərdir. Burada 13-də ixtisar gedir. 1, 1, 2/6 ixtisar gedir. 1, 3. 3 çıxılsın 2/1. Vurulsun 4. Əgər birbaşa 4-ü mərtəzəyə vurub aça bilərsiniz. 4-ü 3-ə vuran edir 12, çıxılsın. 4-ü 2/1-ə vuranda 2-nə 4 ixtisar gedəcək. 1, 2. 2-nin 1-ə vuranda 2 edəcək. 12-dən də 2 çıxana qalacaq 10. Belə yaza bilərsiniz. B variantı. Pauza edib özünüz baxa bilərsiniz. Geçək 58-ə. İki tam 2/1 çıxılsın. 1 tam 3/1. Vurulsun. 7/12. Gəlin bunu bir kənarda həll edək. Hissə-hissədə. Birinci mərtəzənin içini götürməli edək. 2 tam 2/1-dən. Çıxıram 1 tam 3/1-i. Qarışıq ədəddən qarışıqda çıxanda dedik ki, tam sıra çıxır, kəsirdən kəsirsən. 2-dən 1 çıxana qalacaq 1. Amma ortada dedik, toplam olacaq. 2/1-dən çıxırıq 3/1-i. Lapla 1 mərtəzə yazıb dərsiz. Problem. 1 plus. 2-dən 3-ə orta mərkəz olacaq 6. 6-nin 2/1-dən 3 qalacaq. 3-ü 1-ə vuranı 3 edəcək. Çıxılsın. Bu mərkəzi 3 idi da. 3. Bunun mərkəzi 6 olacaq. 6-nin 3-ə böldüm 2. 2-nin 1-ə vuracağım 2. 1 plus. 63-dən 62 çıxanda olacaq 6/1. Bu da olacaq 1 tam 6/1. Düzgün 12 kəsirə çevirsəm olacaq 6/7. Bu bərabərin arxasını buna yazsam. Bu mərtəzənin cavabını tapdıq 6/7. 6/7 vurulsun. 7/12. 7-də ixtisar gedir. 1/1. 6-də 12 ixtisar gedir. 6-ya 1/2. Cavab olacaq 2. Məxrizi 1 qalanda yazılmır. Buna da pauza edib baxa bilərsiniz. Səhər 9-dan. Bilirəm. 2/1 çıxılsın, 3/1 bölünsün, 12/1. Gəl, burada da sürət ayrıca götürüb həll edək. 2/1 çıxılsın, 3/1. 2-dən 3-ə orta mərkəz 6 olacaq. O bir mərkəz 6 olacaq. 6-nı bölürüm 2-yə, 3. 3-ü 1-ə vurdum, 3. 6-nı bölürüm 3-yə, 2. 2-nı 1-ə vurdum, 2. Bu olacaq 6/1. Elə bir ki, bu bərabər aşağıdan yazıq. Bərabərdir. Deməli, sürətdə oldu 6/1. Mərkəzi oldu 12/1. 1/12. Yəni, bu kəsikətini bölmənə yaza bilərsiniz. 6/1 bölünsün 12/1. Onda birinci kəsir olduğu kimi qalır 6/1. O biri tərsini çevirir, vurulur. 1/12. 6 ilə 12 ixtisar gedir. 1/2. Bu olacaq cavab 2. Baxın. Belə. Cavab oldu hansı planet? Y variant. Uşaqlar, bugünlük bəsdir bu qədər. İnşallah qalanında sonra
Davam edərik. Birdən 59-a qədər izah elədim. Əgər videonu bəyəndinizsə, kanala abunə olmağı da, videoya gözəl yorumlar yazmağı, videonu bəyənməyi unutmarsınız. Sağ olun.